Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92, 91, 170 marşrutlarından 150-200 metr məsafədə, qapının ağzına qədər düz asfalt olan ərazidə 4 sotun içində 3 geniş otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırın, bax gördüyünüz kimi bu evin xarici görünüşüdür. Ev şəxsi tikili bir ev olub. Gördüyünüz kimi həyət yanı sahəsidir, geniş həyəti var, yola yaxındır. Demək, o Pajarlı deyilən fövqəladə bir idarəsi var, Pajarlı. Onun düz yanında yerləşir, yola yaxın ərazidir. Gördüyünüz kimi həyət yanı sahəsində giriş dərvazası pultdan idarə olunur, əlavə əl qapısı var. Demək, həyətdə ev sahibi əl damı düzəldib, əlavədə burada yay mətbəxi var. Burada sizə düşün, besetka yaradıb, yay mətbəxindən istifadə edə bilərsiniz. Burada artıq əşyaları yığmaq üçün balonları zadı, bax belə əl damı düzəldib ev sahibi. Ev qurqabı qoşadaşdandır, yan tərəfləri açıqdır, gördüyünüz kimi tam havalanma uyğundur. Bütün demək, pəncərələri öz həyətinə baxır. Evində demək olar, bax gördüyünüz kimi kürsüsü hardasa 5 daş olub, amma torpaq qalxdığına görə nəzərinizə çatdırım ki, yəni torpaq qaldırıblar deyə biraz kürsü itib 2 daş. Həyətinə beton daş gördüyünüz betonlayıb, siyaşka verilib, draplar qoyulub, hamısı qaydasındadır. Demək, buradan keçirik, bax bu sol tərəfi də açıqdır, öz həyətinə baxır. Burada da əlavə santar qovşağı var ayrıca. Gördüyünüz ki, burada santar qovşağıdır. Keçən indi evin içi ilə tanış olaq, hörmətli izləyicilər. Ev həqiqətən yerdə yaxşıdır, yola yaxındır, 4 sotun içindədir. Sənədi nəzərinizə çatdırın, bələdiyyə sənədidir. Demək, yəni arxivli sənədi var, bunu da nəzərinizə çatdırın, kupsə gedən sənəddir. Dəhlizi gördüyünüz kimi 3 metr dəhlizi var, genişdir, kombi sistemləri ilə mətbəx mebeli evin üstündə qalır, bunu nəzərinizə çatdırın. Görürsünüz, dəhlizi də çox genişdir, ürək açandır, əlverişlidir. Sol tərəfdə mətbəx hissəsidir. Bütün evlərdə olduğu kimi mətbəx mebeli ilə kombi evin üstündə qalır. Mebelləri həm sağlam vəziyyətdədir, gördüyünüz kimi sökük sınığı yoxdur. Haradasa bura bir 10-12 kvadrat olar, təxmini ölçü deyirəm, az fərqlər, hörmətli izləyicilər. Demək, solda, burada sanuzeldir, ikisi yəni hamamla santar qovşağı, ikisi bir yerdədir. Təmiri normaldır. Hörmətli izləyicilər, nəzərinizə çatdırım, ev yaxşı evdir, ideal evdir. 4 sotun içindədir, yüngülvarı, aboyları, köhnə aboylardır, müasir, yəni aboylarla dəyişə bilərsiniz. Yüngülvarı çox cüzi bir, yəni az yüngülvarı xərci var. Bura qonaq otağıdır. Haradasa 4-ün altı, 24 kvadratlı otaqları, 3 otaq da olsa geniş otaqlı evdir. Gördüyünüz kimi, hörmətli izləyicilər, yəni bunlar da hamısı nəzərinizə çatdırıb. Yəni aboylar dəyişilə bilər, yüngülvarı bir də yerə laminat vırdıra bilərsiniz. Burada haradasa 3-ün, bir haradasa 5-56 metre uzunluğu bir yataq otağıdır. Pəncərlərdən də görürsünüz, düz həyətinə, öz həyətinə baxır, işıq düşür, havalanma tam uyğundur. Sonda burada da yenə bir geniş yataq otağıdır. Üçün burada 5-ə rahat olur. O birisi otaq biraz genişdir, bunu da nəzərdə çatdırım. Əslində bura uşaq otağıdır, hörmətli izləyicilər. Hörmətli izləyicilər, kimlərsə evə satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürməyə yaddan çıxmasın, hörmətli izləyicilər. Evin qiymətini də nəzərinizə çatdırım. 127.000 start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcək. Son sözü, hörmətli izləyicilər, ev sahibi deyəcək. 4 sotun içində olduğu üçün geniş otaqlı evdir. Həyətində damı var. Demək, həyətin üstü çardarla bağlanıb. Sənədi bələdiyyə sənədidir. 127.000 start qiymətdir. Endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü, hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah olmayanlara gözəl evlər qismət eləsin. Allah alanı da xeyir versin, Allah satana da. Amin.